Nikol Paşinyana Moskvada sərt şəkildə bildirdilər ki, ona hazırda Rusiya sülh məramlılarının nəzarəti altında olan Azərbaycanın Xankəndi şəhərinə bir daha səfər etmək olmaz. Bu barədə erməni kütləvi informasiya vasitələrinə müsahibəsində tanınmış Rusiyalı politolog Stanislav Tarasov bildirib. Diplomatiyanın öz qanunları var. Ermənistan üçtərəfli bəyanat imzaladıqda etiraf edib ki, Dağlıq Qarabağ Azərbaycan ərazisidir. İndi Nikol Paşinyan Xankəndiyə yalnız Bakının icazəsindən sonra gedə bilər. Hər hansı bir siyasi problemə Rus matryoşkası prizmasından baxsanız, məlum olar ki, bir element o birinin içində olmadan son nəticə əldə edilə bilməz. Paşinyan tam dalana dirənib. Problem ondadır ki, Paşinyan elə özü bütün danışıqlar prosesini iflasa uğradıb. İndi elə düşünür ki, Putin onun bütün səhvlərini düzəldə biləcək, amma Rusiya prezidenti bunu etməyəcək. Fransızlar da ona kömək edə bilməyəcəklər deyə ekspert bildirib.